Az va hörmətli soydaşlar, hər vaxtınız xeyir olsun. Ə e, mənailə bu başdan təbrik edirəm. Quslar şufladı və onun tərəftarlarını ki, 1-0 hesabı ilə gördüyünüz kimi e, Sərixi qalibə gəldi və hal-hazırda cədvəlin 7-ci, yəni yerindədir Traktordandan sonra. E, traktorun oyunu isə sabahdır. Məşədin yenə yəni, digər başqa bir pədidəti ilə əçə çox bir add traktor üçün önəmli, yəni oyunlardan biri də təbii ki, birinci hər zaman həmişə inin nadanlardan dolayı pədidiyə uduzub. Ə ikinci yeni bir tim təşkil verib və hal-hazırda rəqibləri yəni Sipahand, digər timlər də İstiqlal falan yuxarı cədvəlin yuxarılarındadılar. Onlara çatmaq üçün ə təbişi yenə də yardım ehtiyacı var, yəni sizin təşviqə ehtiyacınız var. Baxmıraq ki, məşəhdədir, amma biz əminik ki, traktor elə bilər məşəhdin özündə də kifayət qədər stadiyoma tərəfdar toplasın. Yəni burada hər hansı bir sorun olmayacaq. Ona görə biz bu vaxtdan əvvəldən, yəni təşviq edirik və dəvət edirik ə, traktor tərəfdarlarını məşəhdə olanlar, məşəhd ətrafında olanlar, Tehrançı biraz Spartəbrizə daha yaxındır və yəqin ki, cənub Azərbaycanın özündən də ə, o bölgə, yəni Məşhedə gedənlər olacaq. Onsuz da, yəni elə hər gün o Məşhedə gedilir, ziyarət filan. Elə bu da ziyarət kimi bir şeydir, yəni həqiqətən də traktura dəstək vermək, elə həmin o Məşhedi İmam Rızanın qəbrini ziyarət etmək bəlkə səbabından daha çoxdur. Çünki bu bizim milli məsələmizdir və bizim üçün millətimiz üçün çox əhəmilidir traktorun müvəffəqiyyəti. Salaqlar biz canlı olaraq bunu da sizə təbii ki televizyon vasitəsilə təqdim edəcək. Amma verilişə gəldikdə bugünkü bizim mövzumuz əsasən üçün mövzu nəzərdə tutulub. Biri seçici ilə bağlıdır. İran'da parlamento seçkiləri bilirsiniz ki yaxınlaşmaqdadır və təxminən 4 ay qalır. İsvənd ayının 7-sində müəyyən olunub, təyin oldum ki, bu səsliklər həyata keçirilsin. Və digər mövzu isə elə indi ona mən toxunmaq istərdim. Bir məclisdir Urmuda Dədə Əkatəbin məclisində mən Facebook səhifələrində təsadüfən bir videoya rast gəldim. Çox dəyərli bir videodur. Əlbəttə bu video bir neçə qismətlərdən ibarətdir təbii ki. Amma <coughs> ə bunun birinci bəlkə qismətidir. Bilmirəm yazı var, adı var. Amma elə bir qismət təxminən 7-8 dəqiqəlik bir videodur. Ə Davud İntisar orada söhbət eləyir, danışır. Görkəmli, yəni şair, musiqiçi ə həmşə hər zaman yəni öz fikri ilə, öz sözü ilə bir çox şairlərdən, ə, yəni bir çox insanlardan fərqlənən bir fərddidi. Bir soydaşdı, həm də eyni zamanda dəyərli bir soydaşdı. Yəni onu mən deyim. Ə, ona görə də bu axşam mən nəzərdə tutdum ki, bunu sizə təqdim edəcəm. Dədəqotib təbii ki, məclisdə Dədəqotib məclisidir və ə, ona görə də Dədəqotib hər halda finans tibbi vasitəsi ilə də bizim soydaşlarımızın bir çoxlarına tanışdır. Qoçma va Gəraylı əsullan yazan bir şairimiz olub. Ə, təxminən bir iki çül bundan qabaq səhifə etmirəmsə dünyasını dəyişdi. Allah rəhmət eləsin. Ə, onun üçün ə, İncəli Sədəf Urmuğölü Günümüz Aydın ən məşhur, yəni onun şeirlərindəndir. Yəni, daha doğrusu yəni kitab toplusundandır. Ə mən dəbiç vaxtşam dadacı atı haqqında danışmaq istəmirik. Sadəcə bu məclis onundur, onun məclisində danışır. Onun bir şeirini sizə mən oxumaq istərdim. Elə burada internet vasitəsilə özü yəni o zaman ki, artıq yavaş-yavaş özü bilir ki, ömrü sona çatmaqdadır. Ə, onun üçün Bu şeir yəqin ki, yəni o dövrə aiddir. Son vaqtlar. Yazır ki, Məddəd Allah düşkünlərin yavəri. Yəni Məddəd Allah, yardım edən Allah, düşkünlərin yavəri. Düşün oldum, düşdüm. Ellərdə qaldım. Ömür doldu, sinnim 83 oldu. Yəni 83 oldu. Düşdüm, qəm çönüllə, sellərdə qaldım. Əlif qəddim döndün nuna büçüldü. Əlif bilirsiniz ki, ərəb əlif bası ilə bir dənə bir uzun xəttdir o elif sayılır və nundakı elə də bükülmüş ə, bir hərf idi, ortasında bir nöqtə var. Yəni belə sınıq bükülmüş bir hərf idi. Ə, i̇şarətdir bu ona elif qəddim, yəni cavanlığım da, yəni o cavan insan cavanlıqda düz daha yəni ə, düz olur və qocalıqda da təbii ki bükülür. Ona deyir ki, elif qəddim döndü, nuna büküldü. Ə, tük ağardı, dişlər bir-bir töküldü. Hər nə toxunmuşdum bütün söküldü, dastan oldum, düşdüm dillərdə qaldım. Qatarlanıb dərt canıma düzüldü. Qatarlanıb, yəni də dərdim o qədər, dərdi o qatarlama burada dərdin çoxluğundan söhbət gedir. Qatarlanıb dərt canıma düzüldü. Dünya sağlığından əlim üzüldü. Yəni yavaş-yavaş, yəni ömür sona çatır. Əcəl şaхта vurub tağım pozuldu. Leylasız məcnun təkcəllərdə qaldım. Dədəcə atıb Hal ahvalim pərişan, qulaqlar eşitmir, gözlərim duman. Yəni göz yavaş-yavaş da o da görmür. Özüm mənə yarul ey Rəhim-Rəhman, yorulmuşam, yorğun yollarda qaldım. Yəni artıq yəni dünyasını dəyişməkdir və Allahdan indidən yəni rəhmət, şəfqət diləyir. Bu onun yəni bu nümunə üçün mən oxudum, yəni göstərmək istədim ki Elə belə sıra şairlərdən deyil. Təəssüflər, yəni biz o qədər bu tipli şairlərimizə verdiliklərimizdə də yer vermirik. Həmişə verdiliklərimiz daha çox siyasi söhbət, yəni bu məsələ. Amma əslində mən ona görə bu gün bu söhbətin verilişin əvvəlində elə bu söhbəti saldım ki, həm də biraz elə bizim seyircilərin də o yorğunluğunu çıxardaq bu bəlkə yorucu söhbətlərdən, sözlərdən. Çünki musiqi, mədəniyyət ə ədəbiyyat ə insanın həyatı ilə paralel, yəni gedən bir mövzulardır. Hə ona görə də yəni Cənubi Azərbaycanın özündə o qədər istedadlı bu cür şairlərimiz, yazıçılarımız, musiqiçilərimiz, aşıqlarımız var ki, sayı hesabı yoxdur. Ə, sadəcə mövcud, yəni rejim hakim rejim imkan vermir. Onlar özlərini daha <coughs> ə bariz bir şəkildə göstərsinlər və fürsət də yoxdur. Yəni imkan da yaradılmır gedib bu cür bulara axtarasan, tapasan, ölmədən əvvəl bulardan gözəl, yəni filmlər götürəsən, həyatın haqqında tədqiqatlar aparasan, falan. Çox təəssüf. Yəni bizim ciddi müşürlərimizdən biri budur. Elə bu cür gəlirlər, gedirlər. <coughs> və elə biri bu Aman Davud İntisar özü o istedadlı bir insan. Yəni mən həqiqətən qulaq asdım 7-8 dəqiqəlik onun videosuna. Heyran etdim, o səbka heyran etdim. Yəni nə necə gözəl indi görəcəksiniz, onu sizə təqdim edəcək. Yəni o özünə məxsus bir səbkinlə millətinizin sözünü harayını da deyir, danışır. Çox, yəni inanılmaz, yəni bir şey ona görə mən elə bu başdan təşəkkür eləyirəm. Belə bir varlığa belə bir vücudadır ki, öz millətinin yanındadır. Hə, hamı şair çoxdur, yazısı da çoxdur, qələm sahibləri çoxdur. Musiqiçisi də çoxdur, oxuyanlar filanlar, amma tarixdə onlar qalır ki, əman o onu müxtəlif formada millətinin inkişafı üçün, millətinin yəni o dillə, şair şeiri ilə, musiqiçi musiqi, musiqiçiliyi ilə, yazıçı qələmi ilə Yəni millətin dərdini danışır, millətin dərdini deyir. Əh, xüsusilə indiki vəziyyətdəki ehtiyac var buna. Ona görə mən deyirəm ki, bu tam təqdirə layiq və onun üçün nəzərdə tutduq ki, bu axşam ə, bu videonu sizə təqdim edək. Mənistərdim əgər hazır olsa, bəli, bərabər Dağ-Qorğud il dönümü ilə bağlı bir məclisdir, bəllidir, yəni kiçik bir məhəvəlidir, çox böyük bir məclis deyil, ev şəraitidir. Və Davud və İntisarın nələr deyir bu məclisdə? Onu bir keçək. Buyur. Mən danışıqlarımızdan bir yığım yığmışam. Və filimlərə də götürəcəyəm aparacağıq. O yığımlarda tay məhrəşə qızdırmaq olmaz. Nə mənim sözüm var, ona qulaq asacaqlar. Sə sala Şairim güləm damdan örgüçdüm. Ne çədil bilənə neça nəfər deyirlər? Öz dilin bilməyənə nə deyirlər? Gözəl. Şair ay azizi, uşaq ədəbiyyatı örgüçdüm burda. Uşaq ədəbiyyatımız yerdə qalır. Aparıcı gözəl dedi. Uşaq şeirin yazmaq çox çətindir. Amma birinci şeiri Aylar xanım oxudu vəsinliyətə baxmış. 1-ci şeiri Aylar xanım oxuya bildi. Ən böyük hissçili şeir Aylar xanımındı. O mədrəsədə əlinə nənəsinin öpən yerinə müəllimin silisi değəndə adamın ürəyi görünür. Verdiyi təsvirlər çox gözəldir. Bizim ədəbiyatımızda xanımların yeri boş olub. Danışanda Yolda jurnalist yoldaşımız çox gözəl yerli danışdı. Biz 15 kələmə danışırıq. Robot bir kələmə yetirməkdən ötürü. 15-i havasına boş söz, bir kələmə yaratmaqdan ötürü 15 dənə kələmə zayıf. Çürük kələmələr, yırıq bir-birimizdə biz danışmağı orcu danışmalıyıq. Bin nəfər Arbat dedim ana bütün qış idi. Get badımcan al. Endin badımcan almaq qonağımız gəlmişdi. Badımcan da və tər pahaydı. Yetişdim gördüm baqqaldı iki nəfər bir-birinə savaşır. O deyir əl əskər aşıq dəyi, sizin... bu deyir, deyir əl əskər bətər aşığıdır. O ki deyirdi aşıq dəyi, dedim amma o, sizin bu qan şətsən deyə filanca, demindən neçə min adam ölüb orada. Deyə minlərlə nəfər. Deməsə o adam burada deyillər, demim yox. Demə əl əskər 100 il ölüb adının üstündə bu quş kona zələvində savaşırlar. Bu elə bir vəziyyət idi. Deydi düz deyəsən. Dədə katiblə ötürüb bir belə adam yığıb buyura, elə bular sənətdir. Tərifləməsə dizafə yox. Şəhriyar Nurlu danışdırır xəbərni qar deyir ki, usta Şəhriyara nə nədir sözün? Deyir, aləmə də Şəhriyar olsa mənə Məhəmməd Hüseyn dədəmdir. Elə bir belə. Bir bir daha bu ziyalılar yığıb bura. Çox gözəl, çox yerli. Amma yadımızdan yaralarımızı çıxmamalıdır. Danışarsan və bu eşqı haətə oxuyarsan, danışarsan, bu eşqı haətə urmuğursan ya danışğından çıxar, bu diplomə baxan sənə nə deyər? Bakıdan bir aşiq gəlmişdi. O oxudu incə beldən, alma yanaqdan, gülül buqaqdan, ala gözdən. Dedi baba, mənim nənəm ödə deyir, əzim daşdan olmaz. Hər üz qaçdan olmaz, araz çox da sevünmə, qardaş-qardaşdan olmaz. İndi təze danışırıq. Təzə görüşlürük, təzə yoldaşlaşırıq. Rumiyyə təzə ində alıb çıxdı. Məclisin hürmətinə mənim eşikdə gələnim var. Onu öyrə telefonumu bağlamamışam, amma özümə deyib özümə özüm də bağlarım. Məclisin hürmətinə telefonumuzu bağlamağı öyrkəşəcəyik. Ədəbiyyat məclisində telefon udursan, xal oluncan yoxdur bu məclis? Var. Azərbaycan böyükdür. Atatürk deyir ki, hər bir mindənə mənim kimi nə oğul Qurban olsun bir nənəyə, min dama nənə qurban olsun vətənin bir qarış torpağına. Torpaq qalsa ana yaranar, ana olsa da oldu var. Mən olmaram qardaşım yaşar. Bura biz Toyaşı niyə gəlməmişik? Mədəniyyət Azərbaycan məclisi. Bunlar yavaş-yavaş biləcək və əvvəllər də yoxdu. Əvvəldə də irad də. Amma bundan sonra bala-bala Bir vətəndir. Qapıdan girəndə dəstəmazla girməli sən Azərbaycan mədənisinə. Bura vətəndir. Bir gün Ərəbə, bir gün Farsa, bir gün Rusa öbrüsləri ağlamış, ona yerə üzümüzə danışmağa başarmırıq. Ona görə danış, bu danışma deyənmirik. Danışanmırıq. Elə olsun, danışmamışaq, qoyublar axı. Bundan bu yana Davud İntisarə çapıqçalmayırsan. Deyirsən filan yerdə bara qoydur. Belə-belə bir-birimizi öyrədəcəyik. Səfehlədin filan yerdə Davud İntisar. Olmadı bu. Deyin nə danışdı? Nə dedin? Tərbizdən bura gəlmişdin. Mənə necətmişdin? Necə? Ondan sonra. Nasr dünyamızda boşdur. Mən bir nəsr oxuyuram. Sonra ən böyük çünüyən yerim mənim Urmiy daryasıdır. Urmiy idi, nə Urmiy daryası? Orda da sözün içində sözü deyəcək. Urmiyə ən böyük çünüyən yerimdir. Mənim əvvəl cəngidə suduzda gəldim, nənəmi tək qoydum gəldim souduzlara köməkli eləmə, əməlimdə göstərmişəm mən. Urmiya bizim ən böyük güynəyən yerimizdir. Ondan sonra Nasr. Cəmli dodaqlarım idi, qandallı qələbəm idi, bu xovlu fikrim, bir də mən dustaq. Evimizin bir tərəfində oturuşdum, şiir yazırdım. Daldım xيال aləminə. Çeşdim cazışa, Azərbaycan torpağını gəzə-gəzə keçdim, Türkiyə Qapağıma bir enli qurd çağı çıxdı. Nə elədim keçə bilmədim. Aradım, axtardım bir atdan, eşşəkdən tapım, mimim keçim otağa. Bir eşşək tapdım, mindim, zoran məni keçitdi otağa, bu xiddəyə yıldı va. Dədim ona görə han namazların adını eşşək deyirlər. Elə bilirsiniz ona görə. Dedi bizdə vəzifəsini bilməyənlərə, kalların adına eşşəklərincində adam deyərik. Düydüm niyə? dedib bizim Nahırda min eşək olsaq, bir yırtıcı gəlsə minimiz danqırdıq. Sizin dufarların özündə, çayın otayında birizin başınızdəkəsə də bir də toy tutub oynarsınız. Saldım, çıxdım, kökcəm buna bir cavab çıxartmadı. Əklidim həqiqətən. Keçdim Avropaya. Bir şəhərə vardım. Adamların rəftarları, maşınların rəhləri, dükanların bəzəkləri ağlımı yapışdı dufarlara. Bir enli düşərin başından qabağıma bir qız çıxdı. Yarı geyinib, yarı lüt. İxtiyarsız düşdüm dalısına. Sağına, soluna, dalısına, qabağına keçdim, mənə səbə qoymadı. Qapılarının etişində dedim, mən nə istəyirsən? Dedim, sevirəm. Dedi, mənzurun nədir? Dedim, istəyirəm. Dedi, son sözün. Dedim, istəyirəm səni qamdırım, Allah. Dedi, şin nədir? Dedi, kimsən? Dedim, türkəm. Dedi, türk oğlu, şin nədir? Dedim, yazıçıyəm. Dedi, səndə tarixdə şahların oğlarının üç dəfə doğmağın yazarsan öz xalqından bir kəlmə yazmazsan dedi sən də tarixdə oğlan uşaqların hərəmçəralarda saxlamağın yazarsan öz xalqından bir kəlmə yazmazsan dedi sən də dedim doyun bu bu mən tarix yazan deyərəm mən də şairəm dedi sən də şairləriz kimin elə alma yanaqdan bülül buxaqdan meç asasından yazarsan dedim yox mən xalqımın şairiyəm tər bizim dəvəçi xiyavanında böyrəyin çıxardıb satıb balasını böydən yoxsulların şeirini yazaram dedi sevdim şairliyi qələm üstə kağız üstə ilqal ver gəlim sənə höllü höllü yazdım bina o me peyvəndə həndəqalb ha dedi şair ax sen deyirdim mən türkəm dedim bə türkəm də dedi bəfəscə yazdın axı dedim bizi belə özətiflə. Dedi İran da neçə milyon türk olarsınız? dedim 30 milyon. Dedi 30 milyon bir dilin saxlayanmıb? Sən məni nədir saxlarsan? Dedi soç dayan saxla, yazma. Dedim yazuram. Dedi nə iz var? Dedim sizin vildurandız yazıb ki, xətti, otu, musiqini Daimiri, sizdən, tutlardan öyrənmişik. Dedi, yoxdur, görək musiqizdə nə var. Diyim, mən bilmirəm, çaşıqlar bilər. Dedi, musiqizdə nə səs, neçə səs var. Diyim, mən bilmirəm, çaşıqlar bilər. Dedi, tarixizdən söz aç. Diyim, Tomrusumuz var. Nuşabə xanımımız var. Atilamız, Xan Kərənmiz, babamız tutdu babəşdən. Dedi, babəşdən mənə söz aç. Diyim, Qara Dağda bir qalası var elə belə tanıyıram. Dedim də atır oğlu, sən gedəsən Ukan, Hezur qanap ensən mənə də gətirib qondurarsan. Sağ ol. Adam. Bir daha da şeir vardı, bunu oxumasa lazımdı bəzi zatlar, bəzi nöqtələr. O jurnalistin ən böyük sirrəliyi odur ki, biz görməyən nöqtələrə tapdadı. Bir danışan gərək bizə ayağı ola. Heç kimin təvəccüh olmayan nöqtələri gözəl vurdu. Coğrafi adı vurdu heç mümkün də gəlməyə. Şumarələr bildi. Deyil Davud indisə. Bunun deyəsən anlamayibsən sən. Elə özür deyəllə Davud indisə. Çox gözəl. Şumarə verdi mənə. Dedi, "Get, evində bunları yazarsan." Çox qəşəng. Bir şairə elə belə deyəllər. Bir aşığa belə, belə demək olar. Ritmlər, musiqi ritmli ritimsiz musiqimizi oxumur, oxuyub şoruramayın. Get, başarsan gətirib bilərdir. Ritm adamını övün yuxar. Bir ritmlə dünyanı alırlar. Ritmi bilərsən. Gərəh ritmi bilək, ritmi bilməsən olmaz. Bir dənə əhsənə müdakirşvər dinqləb eləyirlər. Bir dənə balaban çalmaq erməni vurdu öz adına, ritmi bilirdi. Düz ritmin vurdu sazman Yunusko da özünə səbtd elədi. Bir balaban çalan nəzər var. Eh, balaban çalandır da, bir balaban çalan görənişi 1 milyon alım görənməz ha. Musiqi ritmin bilməsən olmaz ha. Bir də ala da şeir oxuyuram. Bu mən oxumasan bunu bağırım çatlar. Ötən çaqlarda ölülərdən hərdən biri xot duyardı. Yoxuluyanlardan da, Həsandan Həsana dis cinən olardı. Deprimdə, depremdə qayalar da tərpəşərdi. Beyinlər zoqquldardı, sümüyülər sanc edərdi. Beyinlər ciciylərdi. Yoxsa deyirəm bu şöndələm çünəzin dönəlcəsi dövrdən düşüb. Yox, yox, yox. Qara gözlü, qara çoxamcı damımıza çıxatmalıyam. Görüşünə gözləri bir göz mıncığı. Əsiminə əsirlər əsiri, özünə əşil, əsir ceməliyəm. Bu dərdimə dərən yoğurmağa daş qazanımı qeynətməliyəm. Qara dağım yansın, Ərdəbilim göynəsin zəncənim. Duysun batım Qara Bağa döyən dönəcək. Bəy bəyərə gedib erkəy erkət olacağıq. Şübə özəmir haylar, özəmi haylar göbəyimi xaylar kəsəcək. Sənnənəm soy daşım, sənnənəm. Başa düş, başa, başa düşməyənlər ayağa düşür. Bəli, çox mükəmməl bir məclis. Təəssüf ilə sadəcə bizim əlimizdə olan bu qismət bir kiçik bir parçadır. Ə görünür bunun ardı var, davamı var. Bunları öncə danışanlar var. Hə Quluncu kəndindən olan dedə çatibin məclisi. Mən üzr istəyirəm vəx veriləşin indi yəni əvvəlində dedə qorqud dedim amma fərq eləməz. Elə Dədə Qorqud kimi bir şəxs, şeirlərini oxuyan olsa, yəqin ki belə bir qənaətə gələ, gələ bilər. Dədə Qatibin məclisi. Və bu da Davud İntisar. Davud İntisar mən bu təxminən 9-10 dəqiqəlik videoya 2 dəfə baxdım. O adamlar ki, diqqətlə buna qulaq asdılar, yəqin ki bir çox şeylər tutdular ə amma diqqətlə qulaq asmayanlar gərək bir də, yəni gərək bunu seyr etsinlər. Ə və bir dəfə, hətta 2 dəfə qulaq asmaqla da, seyr etməklə də orada bir hər bir şeyi tutmaq çətindir, amma mən nələri tutdum? Ə buları bölüşmək istəyirəm. Yəni Davud İntisarın bu bir istedad idi, bunu bu baştan deyim. Ə yəni fitri bir istedaddı bir millətin dərdini necə anlatmaq? Müxtəlif metodlar var, yollar var. Hərə bir yolə əl atır. Yəni səpkidib ular ədəbiyyatda, şeirdə. Bu da bir yeni bir səpkidib. Yəni heç bir bənzəri yoxdur. Nə buzı Azərbaycan ədəbiyatında var, nə də ki, güneydə, yəni ikinci bir şəxs, yəni belə bir səpkinə ə fikir söyləsin. Yəni ən azından mən də azdan çoxdan bu ədəbiyyat qismətlərini oxuyuram. Rast gəlməmişəm. Ona görə bu çox orijinal bir üslub olduğuna görə, üslub olduğuna görə mən bunu sizə təqdim elədim. Məsələn, orada söhbətində kimsə, yəni danışıb orada kiməsə xitabən nənəsini öpən yerinə müəllim şillə vurur. Bilirsiniz bu nə deməkdir? Bu bir faciədir. Əslində bu bir millətin balalarının faciəsidir. Yəni o anlamda ki, nənə və yaxud ana balasının harasını nöpər? Yanağını nöpər. Və bu yanaqlara məktəbdə şillə dəyir. Niyə şillə dəyir? Dərsini bilməmək üçün. Niyə dərsini bilmir? Ona görə ki, öz ana dili deyil. Ona görə ki, məcburi bir dildə, yəni bular məcbur eləyirlər bu uşaqları gedib oxusun. Məsələn bir fars mühitində böyüyən fars uşağı o 1-ci sinifə hazır gəlir. Yəni ətrafında nələr var, onları bilir. Onun nə əşyalar var, onları görür, onları bilir. Yəni öyrənilmiş bir şəkildə insan bir, bir uşaq 5-6 yaşında nəyi qavraya bilər, onların hamzını qavrayıb gəlib. Amma bir türk balası və yaxud qeyri-fars balası gedib o məktəbdə oturanda 5 yaşında, 6 yaşında onun əgər öz ana dilində o dərs keçsələr, o dil o cürdür, fərq eləməz. O da hazırlıq gəlir. Amma onu əgər bir əcnəbi dildə sıfırdan başla bir şeylər öyrənə, vay bu uşağın halına. Yəni bunlar bu nələr çəkir? Hansı strabları yaşamır, hansı stressləri keçirmir? Ki necə öyrənəcəm, öyrənə biləcəm, öyrənə bilməyəcəm. E, nə bilmək bütün yəni nə görür əşyaların adı dəyişir gərək bu öyrənə deyə öz ana dilində dəyər məsələn tutalım biz oraq deyir üç gərək das öyrənə misal üçün deyirəm və çoxlu misallar yəni əzab əziyyətlə və öyrənə bilməyəndə təbii ki o ananın öptüyü yer o şillələr dəyər baxın görün necə gözəl bənzətmədir yəni bunu necə nə səpginən sözü çatdırmaq orada deyir deyir görsən ki əmanətçi məsələn bir cümlə bir söz demək istəyirik görsən ki bir 5-10 dəqiqə onun ətrafında əlləşirik oradan bir söz al buradan latından birini al rusdan birini al farsdan birini al ərəbdən bir söz al oradan burdan gətir yığ bir yerə ta bir dənə bir fikri bir cümləni sən tamaşaçıya çatdıra biləsən bəli həqiqətən də doğrudur çürük yəni o sözü çatdırınca çeynətfür çürük sözlər yığılır bir-birinin üstündə o sözün mahiyyəti də məhvul aradan gedir. Onun üçün təmiz, sərbəst, gözəl belə bir səbçidə sözü çatdıranda görün nə qədər tutarını olur. Elə nümunəsi elə bu söz özü. Hətta özünün olmasa belə əhəmiyyətli deyil. Bundan öncə ordu şairi kimi oxuyub, şair elədir bir xanım oxuyub. Amma fərq eləməz. Bu Azərbaycanın potensialıdır. Azərbaycanın gücüdür, Azərbaycanın varlığıdır ki nənəsini öpən yerinə şillə vururlar. A bunu bir var gəlib deyəsən ki, bəli. Uşaq durur gedir məktəbə, nə bilmə, orada müəllim dərs verir, dərs soruşur, dərsinə bilmir. Bilməyəndə müəllim qulağında bir neçə dənə şillə qoyur falan. Həmin hamı çürük sözlərdir, tökülür üstə üstə və tay istərsən gətirib bu söhbəti çatdırasan, amma özümüzün gördüyündə necə gözəl, yəni bu cür tərənnüm, tərənnümə seçilmiş həm sözlər, həm cümlələr, çox sadə. Həmo deyiliş. Baxın görün necə o, hər bir insanın bir intonasiyada illər insanın içindən gəlir və müxtəlif o buna deyirəm o ə, Davud intizar orijinal adamdır. O çünki o öz formasında, onun hətta o nəfəsindən çıxan sözlərdə özünündür. Kimdən isə, yəni mənimsəmədir. Kimdən isə öyrənmək, kimsə yamsılmaq filan. Çox təmiz və gözəl arab ərəb, araba deyir ərəbə rusa farsa ağladıq bəstidir. Bu da özü çox gözəldir. Yəni tarix boyu həqiqətən. Yəni biz yetər onununun xidmətində olduq. Yetər onun adına şairliyi gələdik. Nasirli gələdik. Nələr və nələr elədik? hətta onların uğrunda belə savaştıq falan. Elə nümunəsi heç uzağa getmir. Nümunəsi bir təzə bir Abbad Cavadi yəqin ki onun məqaləsini də oxuduq, Amerikanın səhifəsində onun müsahibəsini də oxuduq, oxu, yəni dinlədiniz. Biz növbəti verilmişlərin birində bu məsələyə yer ayıracağıq. Amma bir nümunəsidir məsələn. Baxın görün. İnsan nə qədər millətinə qarşı bu cür düşmən bir siyasət yürüdür. Özün Azərbaycanlı olasan, özü Azərbaycanı hesab edəsən və fəxrləndiyəsən mən təbrizliyəm. Amma gəlsən Azərbaycan tarixini təhrif edəsən, Azərbaycan tarixinin əleyhinə yazasan, sən gələsən. Özcə fars dillilər səni müdafiə edir, amma sən farsı müdafiə edəsən, budur bax, bədväqçilik budur. Bunu deyir. Orda Davud Dizar bulara deyir, yetər oların qulluğunda olduq, rusun qulluğunda, farsun qulluğunda. Ə, nə bilim, ərabun qul. Hər hər millətin, yəni bunlara deyirəm ki, bitirmək lazımdır buları. Yəni bundan gözəl necə bunu təsəvvür etmək olar? Təbii ki yalnız və yalnız elə Davud və onun kimi bizim dəyərli soydaşlarımız bu məsələni bucür açıqlaya bilər, aydınlıq gətirə bilər. İndi o cavadı məsələs məsələsinə biz hər hansısa bir verilişdə geniş yer ayıracağıq. Bu bizim dərdimizdir, bu bizim millətimizin müşkilüdür, problemidir. Bunun üzərindən elə-belə vaz keçə bilmərik. Çünki bunlar qələm sahiblərdir. Buların əlində ixtiyarlar var, radio var, televizyon var. Bunlar bir cəmiyyəti yönəldirlər. O cəmiyyəti necə, hansı formada öz yolundan sapdırmaq istəyirlər? Buların qarşısını almaq lazımdır. Bunlara dur demək lazımdır. Bu ayora bu ciddi bir məsələdir. Və yaxud Babəkə sonda işarə elədi. O bir təsəvvürdür. Arazı keçir, Addər keçir o tərəfə Türkiyədən gedir, Avropa filan çıxır. O o o vasitə ilə millətin dərdini deyir. Bizim Babəki həqiqətən Babəki ələm elib, bayraq elib Babək-babək qəhrəman deyib əlinə götürənlər, amma babəkin mahiyyətini bilməyənlər az deyil. Bura dəvətdir, buna dəvətdir. Yəni kimliyinizi bilmək. Babəki düzgün tanımaq. Bu və yaxud məsələn ritm məsələsinə burada toxunur. Çox əhəmilidir. Yəni insan həyatında. Yəni insan hansı ritmlə yaşayır? İnsan və bədən orqanizmindən tutmuş ta ictimaiyyətdə olan insanın rolu. Bütün bunların hamısı insan həyatında ritmidir. O ritmidə kiçicik bir pozuntular əmələ gəlsə o bir çox şeylərdə səhv elər. Və ona görə bu musiqinin ritmini bilmək lazımdır. Bu əslində həm də həyat ritmididir. İnsanlıq əritmidir. Onun üçün əgər diqqət eləsəz, çünki bu musiqidə tez gözə çarpar. Tez hiss olunur. Əgər bir musiqiçi və yaxud bir neçə içində, musiqiçilərin, musiqiislərin içində bir dənə ritm pozuntusu olsa, o zaman orada dinləyici, seyirçi <coughs> həman tutur. Amma gün ərzində baxın, görün həyatda nə qədər pozuntular var. Önəm verən yoxdur. Elə qulaqdan alıb bu qulaqdan və yaxud görməzliyə vururlar, keçirlər. Amma sən o musiqidə onu eşitməzliyə və yaxud görməzliyə vura bilməzsən. Çünki o o o rahatsız edir insanı. Çünki insan o anda o musiqidən ləzzət alır və kiçicik bir ritm pozuntusu onun çorğunu pozur. Orda digər, yəni dostlarının, orada həmkarlarının musiqisində xara bilir. Deməli ritm insan həyatında çox önəmli, çox mühümmdür. Yəni ritmi düzgün ritimlə yaşamaq bu hərəkətdə də var, inqilabda da var, hər bir şeyə aid olan bir məsələdir əki Davud intisar bu məsələlərə bu formada, bu şəkildə ə işarə edir. Ə Təbi Batı Azərbaycan məsələsində sözünün sonunda daha çox gözəl dəyərlı bir mövzuyə toxundu və bizim hər təkdəkimizin bir müşkilüdür, bir narahatçılığıdır və o da bir şair kimi, bir vətəndaş kimi öz narahatçılığını, öz hisslərini bu məsələdən buruza verir ki, növbəti bir Qarabağ hadisəsi Qabağa gəlməsin. Yəni Urmuç gölü ilə bağlı, Urmuç gölünün fəciəti ilə bağlı. Ki bunu biz Urmiyanın çox dəyərlı, yəni digər şairlərindən biri Güləndamın Rasvində də biz eşitmişik. O da bir ləhəngi bir bəndiyərdimçi, Cənubi Azərbaycan şairlərindəndir ki, o qədər adı sanı yəni deyilmir. Çox təvazökar bir insan, millətini sevən, vətənnini sevən bir insan. Yəni ona görə dedim, sadəcə elə bir durumdu, elə bir vəziyyətdi ki, biz bunları olduğu kimi, bunların əzəmətini, bunların böyüklüyünü gətirib millətimizə ə təqdim edə bilmirik bu məhdudiyyətlərdən dolayı. O da bu sahələrdə çox yazıb. Ona görə Davud İntizar özü də batı məsələsini, vurum məsələsini bir ciddi bir məsələ olaraq bu adamlar ki yuxudadlar, yatıblar, onları silkləmək, onları ayıldımaq. Və elə həmin o, o şeirinin birində də, yəni o bəndinin birində də ona işarə etdi ara sıra deyir, eşidirik ki, ölü dirilir, ölü qortdur. O yatanlar da, yəni bəzilərinin o yatanların ailəsi falan və yaxud özünü yuxuya vuranlar. Bütün bunların hamısı bizim cəmiyyətin bugünkü durumumuz, yəni neler baş verir eyniyyəti ilə qısa bir amma dolğun və gözəl sözlər cümlələrlə bunu cəmiyyətə çatdırmaq. Və bu gün mən deyə bilərdim ki, Davud bəy bunu çox məharətlə bacardı. Mən təbrik eləyirəm onu. Və o məzə təşkil, təşkil edənlər. Və bir daha mən istərdim ki, kimin əlində bu video, yəni mükəmməl bir şəkildə varsa, bizə göndərsin. Orda digər iştirakçılar kimlər olub, nə danışıblar və bulara tövrişdə, yəni biz bizim borcumuzdur Qanat TV olaraq bunu millətimizə təqdim etmək. Haralda bu nə İranın dövlət televiziyonasından yayılacaq? nə məhəllə televizyonlar bunu yayacaq. İmkanı yoxdur. Yəni bunlara yer verməzlər. Bunlar əslində bizim yəni Davud bəylər, məhurda iştirak edən, yəni hər kəs, hətta oturub orada o dinləyən şəxslər özləri bu millətin sərmayəsidir. O məclisə getmək, özü iştirak etmək özü bir cürətdir, bir bir qəhrəmanlıqdır yəni, indiki dövrdə və o sözləri qalıb orada çıxıb danışmaq Çox haqlı bir, ədalətli bir sözdür. Bu özü artıq, yəni bunun heç bir qiyməti yoxdur. Bunu heç bir şeylə yəni qiymətləndirmək olmaz. Özü də bu ifadələr, bu fikirlər yeni, yəni modern, Cənubi Azərbaycan ədəbiyatının bunlar təmsilçiləridir. Çünki dedim, unikal bir bacarıq tay bərabəri görünməyən, yəni bir işçilər çox məhdud, yəni dörd divar arasında hürçəy hürçəy çəkinə çəkinə qorxa qorxa indi gələrlər indi tutarlar indi töklərlər. Yəni belə bir durumda belə bir vəziyyətdə bunları yaradırlar. Bunlara meydan verilsə nələr və nələr etməzlər? Bu çox əhəmiylidir. Ona görə də mən Techrarcanı yəni, Junas TV adına öz adıma təşəkkür edirəm bu məclisi təşkil edənlər. Və eğer belə bir məclislər varsa Junas TV-dən yayılmırsa Bu deməkdir ki, bizdə var, biz bunları yaymırıq. Bu o deməkdir ki, yəni bunlar bizim əllərimizə çatmır. Yəni bunları siz bizim əllərimizə çatdırın, göndərin. Yəni bizə də göndərməsəz, çəkin qoyun, videodu qoyun ə, bu internet dünyası doludur, o qədər şəbəkələr var. Qoyun biz istifadə edərik. Yəni nümunəsi mən elə bu gün özüm, mən dünənləri təsadüf nəticəsində bu videonu gördüm öz Facebookum, Facebook, -um, Facebook səhifəmdə. <coughs> Və dinlədim, baxdım, gördüm. Necə gözəldir, nə qədər dəyərli bir video. Kiçik zaman baxımından olsa da kiçik video, amma çox böyük mahiyyət baxımından, dəyər baxımından çox-çox <coughs> böyük və həqiqətən də fəxr etməliyik ki, bu cür bizim insanlarımız var. Belə qeyrətli, şərəfli şairlərimiz, aşıqlarımız var. Az deyil, yəni Zəncanda Hüşəng Cəfəri Orda Batı Azərbaycandan çıxır. Tatarativ və yaxud onun məclisində iştirak edən Davud İntisar və digərləri ki biz deyirik bizim üçün o qədər yəni bunlar tanınmış değillər və bir ittədələr hiss eləməsin ki ə, nə varsa yəni biz elə hər şeyi bilirik, hər şeydən xəbərimiz var, yox. Biz dünyanın bir qitəsindəyik ki, əlimiz, ayağımız yanıb yəni, yüzürü olaraq çatmır sadəcə biz məcazi dünyadan aldıqlarımızı alırıq. Alabil bilmədiklərimiz də unutulur ya da yobdan çıxır gedir. Çünki bu əsasən daha çox bizim əlimizə çatmalıdır. O anlamda, o mənadaşı bu Cənni Azərbaycanın hazırda yeganə bir televiziyası olduğu üçün bu materiallar əlimizə çatsa bunu yayımaq qabiliyyətində var. Tək internetlə kifayət deyil, yəni çəkib Və xod bir nəfər fərdi öz Facebook şəbəkəsində onu paylaşmaq kifayət etmir. Uzağı sənin Facebookunda maksimum olur 5000. 5000 adam baxır, amma Qünas TV-nə milyonlar insanlar seyr edir. Fərq bundadır. Və dünyanın hər bir tərəfində yəni bunu seyr etmək mümkündür. Bu cür bu istedadları gizlətmək, bu istedadları məhdudlaşdırmaq yəni doğru düzgün bir hərəkət deyil. Ona görə də çalışın, yəni bu fürsətləri şəraiti yaradın ta ki günaşdıri eləyə biləsiniz ki, bunları sizə təqdim eləsin, yəni təkrar bunları ə, yaya bilsin. Bu qədər mən yəni bu qısa bir video haqqında fikirlərimi paylaşdım. Növbəti verilmişini, yəni ə, bizim ə, mövzumuz İranda seçkilərlə bağlıdır. Bilirsiniz ki, Sfen dayının 7-sində bir seçki olacaq. O seçkilərlə bağlı bu axşam sizə bəzi söhbətlərimiz olacaq. Qısa bir ara alırıq. Və bu aradan sonra təbii ki, Ruhanın seçki ilə bağlı fikirləri var və onun qarşı tərəfində duran Sülgər aların fikirləri, nəzərləri nədan ibarətdir və eyni zamanda həm də mən keçən dəfədə demişdim ə Biləsuvarın, yəni Muğanın, Daştmoğanın Biləsuvar şəhərindən niyə müstəqil nümayəndə məclisə getmir? Bu da bir müşküldür, bu da bir problemdir bir cəmiyyət üçün, bir şəhər üçün. Onun da haqqında söhbətiniz olacaq qısaradan sonra.